31 yanvar tarixində Tariş Şurasının növbəti iclası keçirildi və Azərsu açıq səmədər cəmiyyətinin müraciətinə baxaraq suyun qiyməti Azərbaycanda qalxdı. Şərh eləyib bu məsələni, bu gündəmi mövzusunu. Axı o Tariş Şurasında kimlərin olduğunu mənim xalqım heç bilmir də. O qədər böyük neft satılır, qaz satılır, elektrik satılır. Lakin hökmü də ki, bu yazığı xalqdan alınır. Bəzən digər ölkələrlə müqayisə edirlər bu qiymət artımlarını. Bu nə dərəcədə düzgündür? Tamam, mən dedim. Azərbaycanda adam başına düşən məcmu daxili məhsul 4700 dollardı. Bulan müqayisə eləyirlər, adam başına düşən məhsul həmin ölkələrdə 47000 dollardı. Onların 47000 dolların qabağında sən müqayisə etsin ki, mən onlar bu qiymətə satır, mən də o qədər qiymətə satıb. Və amma 10 dəfə artıq o verir xalqına, vətəndaşına. Bəs bu necə olsun? Biz o həddə çatmamış axı. Məsəl üçün indi çıxış edir orda məmur çıxış edir ki, məsəl Almaniya digər ölkələrdə də suyun qiyməti budur. Nə üçün biz satdığımız şeyləri əsaslandırırıq ki, dünya dövlətlərində bu qiymətədir. Beynəlxalq qiymətlər belədir. Biz də beynəlxalq qiymətə uyğun satırıq. Nə üçün biz xalqa satdığımızı beynəlxalq qiymətlə satırıq. Amma xalqa verdiyimiz əmək haqqını, pensiya və müavinətləri beynəlxalq qiymətdən götürmürük. İndi Tarix şurasının məsələn mənim Əliəmə deyirlər ki, nə üçün bu ləğv olunmalıdır? Çünki o tarix şurasının arxasında duran qiyməti qaldırmaq istəyənlər tarix şurasının adı ilə qaldırırlar. Tan müəllim bu ə, məsələdə tarix şurasını günahlandırmaq nə qədər düzgündür? Tarix şurasında iş prinsipi bəlkə mən sizdən onu soruşuram, belə qurulur. Ə, rəsmi qurum müraciət edir tarif şurasına. Məsələn, Azərsu müraciət edib tarif şurasına qiymət artımı ilə bağlı və müəyyən səbəblər göstərilib. Hansı ki, o səbəblər də əhatəsinin genişlənməsi, ə, yeni abonentlərin sayının artması və eyni zamanda texnika və əmək haqqlarının ödənilməsi ilə bağlı və Azərsu artım üçün səbəblər göstərib. Tarif şurası da bu qərara müsbət yanaşıb və ə, qəbul edib. Burada məsuliyyəti Azərsu mu daha çox daşır yoxsa tarif şurası? Məsələ ondan ibarətdir ki, əvvəl o arqumentlərə mən razılaşmıram. Sən abonentin çoxalır, daha gəlirin çox gəlirin çoxalır. Daha çox səndən istifadədir, daha çox səndən alırsa. Yəni bu arqumentlə razılaşmıram. Azərsu olsun, başqası olsun, bu bir. Onların arqumentləri düzgün deyil. Ən əsas təqsirkar kimdir? Tarif şurasının kiminsə onun təqdimat verir, onu dövlətin rəhbərinə inandıranlardır ki, bizim başqa yolumuz yoxdur, biz bu cəmaaddan bu pulu almalıyıq, qiyməti artırmalıyıq. Olar daha çox günahçıdır. Tarix şurasında mən deyirəm ki, axı olar hansı səlahiyyət sahibidir? Qoy zəhmətçəsini, Tarix şurası ləğv olunsun. Çünki bizim konstitusiyamızda o yoxdur. O, o Tarix şurasını yaradılar ki, o qiyməti artırmaq istəyənlər hamısı yığıslar yıx, onun üstünə. Heç Tarix şurası ona görə deyirəm ləğv olunmalı ki, onun adından istifadə olunmasın. Birbaşa ya baş nazirin iştirakçılığla hökumət məəyyənləsin qiyməti. Xalqda pisin kimdir onun qiymətini artıran, azaldan məhsulət olur. Və yaxud ən azı gəlsinlər bizə təqdimat versinlər Milli Məclisdə. Xalqın seçdikləri biz deputatlar müəyyən edəcək. Bəlkə xalqa inandıracağıq ki, ay xalq, bunu dərhal artırmaq lazımdır. Çünki ehtiyatı ilə bağlı və sair məsələlər ilə bağlıdır. Yoxsa yoxsa olabilər. qəflətən qəflətən sən çox indi Azersub biraz gündüz oldu. Və e, gecənə səhər artı mən ona görə öz zərziyəliyi oxşatdım. Zəlzələndə əvvəldən bilmək olmaz. Bir də insanlar psixoloji zəlzələ altında olurlar. Səhər dururlar, görürlər ki, falan qiymət qalxıb. Siz təsəvvür edin, nə qədər vəd vermək olurlar. Məsəl üçün deyək ki, benzinin qiyməti qalxanda hamısı vəd edirdi ki, heç bir qiymət artmayacaq. Bazarlar, mağazalar od tutub yanır qiymət artımından. Artmır? Artı baxı. Deməli bu doğru deyil axı. Axı başqa bir benzini qaldırmaqla gör bütün sahələrdə nə qədər artımlar oldu. İnsanlar ödəyə bilmir. Çətinlikdir bu xalqa yazğır gəlsin. Vallah mən bu mən populistəm. Mən heç bundan sonra deputat olmaqda fikrim yoxdur. Deyirlər ki, bəlkə deputat olmaqda nədir deyir. 65 yaşım var. Yəni populizm üçün demirəm, vicdanım üçün deyirəm. Ürəyim ağlayır. Kimdənsə xalqımdan da sağ ol gözləmirəm mən istəmirəm ki, bu zərbələr dövlət rəhbərlərinə dəysin, ünvanlansın onların ucbatından. Cənab prezidentin dövlət televiziyasına verdiyi müsahibədə vurğuladığı məsələlər də bir çox məmurları tənqid etdi bəzi qurumların rəhbərlərini sərt tənqid etdi. Şuşada nümayəndəliklərin açılması ilə bağlı məsələlərdəki müvafiq Milli Bank və digər qurumlar kimi var orada bunu açıq şəkildə bildirdi ki, cənab prezident mən xalqıma səslənirəm. Artıq istəyirəm ki, xalqım bu məsələləri bilsin və hansı təkliflərlə mənə təkliflər olunur. Çox maraqlı və sərt çıxışlar oldu. Bu çıxışları yəqin ki, izləmisiniz, dinləmisiniz. Statlar da Səvvim. gətirdiniz. İstərdim bu məsələ ilə bağlı danışaq. Şuşada filiallar nə dərəcədə həmdir? Təbii edir? Tural bəy. Bilirsiniz nədir? Mən də bunu demişəm, yenə də demək məcburiyyətindeyim. Şuşa bizim üçün müqəddəs toxunmaz bir şəhərdir. Bir növ simvol şəhərimizdir. Bir bakirə şəhərdir. Cəmi cənab prezident demiş 300 e, hayıftarlığı bir sahədədir. Bilirsiniz, bir kəpənəyi tumarlamaqla da öldürmək olar. Orda gəlib hər kəs bir əndravadi ofisə ratsa, iqamətkalar azsa, Şuşanın o bacırlığı müqəddəsliyi aradan çıxar. Məhfullar bizim sevgi simvolumuzdur, mədəniyyət bayrağımız elanıdır. Şuşada hər kəs istədiyini əldə edə bilməz. Amma bular belə düşünür ki, əşi biz də Qarabağın ə, deməli ə, azad olunan ərazilərində görürsüz öz payımızı veririk, tikirik, elirik. Əşi tikirsən cidr yolu çək, tikintini tök. Nəbili başqa yerlərdə elə. Sən niyə ancaq Şuşağa gəlməsən, yapışmasan, Şuşada buları eləyirsən? Bəziləri özlərinin şəxsi varidatı üçün, özlərinin şəxsi varlanmaları üçün, özlərinin nəbili ofislərinin yaradılması üçün heç nə yasırmırlar. 100 milyonlarla manatlıq, dollarlıq özlərinə ofislər tikirlər. Nəbilmən böyük özlərinə şəxsi e, villalar dəhşətli dərəcədə tikirlər, ona onun haqqında bir söz demirlər. Amma xalqı gələndə Xo, bu növbəti. Qatar mənim Şuşa məsələsində o dəmir məftillərin, hasarların cənab prezident bildirdiyi kimi hərəkət istir ki, rezidensiyası olsun, və s. o bir növ işarət idi ki, təkcə Şuşada yox, Azərbaycan ərazisi üzrə də ümumiyyətlə artıq bu məmurlar öz başnaqlıqlarına son qoysunlar, populyizmlərinə son qoysunlar. Bir növ açıqlamalar verilir, sırf populyizm məqsədi ilə. Eyni zamanda bu iqamətkahlar və s. kimi Məsəllərin aradan qaldırılması üçün bir işarə idi ki, mən İranda olanda getdim şahın evinə baxdım. Qabağında e, böyük çəkmələri, vallahi bizim e, İstanlar rayon mərkəzində 100 ev ən azı onundan böyük. 2500 illik şahın evinə bax, e, bizimkilərin qaməxahına bax. Bizimkilərin tam tarağına bax. E, Nətər olur ki, 2500 illik dövlət, 30 illik dövlət biz Necə ola bilər ki, 85 milyon onların əhali 10 milyon biz. Necə ola bilər ki, bu bizimkillər də bu bu istəy hardandı? Bu qədər bu harınınlıq hardandı? Olmaz axı. Onlar sən belə özləri üçün yaxşı iqamətkəhlər düzəlsinlər, şəxsi evlər düzəlsinlər, idarələrinə nəmin qalmaq üçün yerlər düzəlsinlər. Cənab Prezident bulara deyib, yenə onu çox yaxşı deyirsiz. Cənab Prezident, mən təkrar deyirəm, heç şübhəsiz ki, İstimay Nazarət xalqa müraciət eləyir ki, siz indiyə kim bəs siz də tanıyın, bilin. Bu insanları mən ə, əgər sabah cəzalandıracam dedi özü də. De, əgər mən bunları cəzalandırıramsa, necə haqlı olduğumu bilsinlər. Arxasında durmaq lazımdır. Prezident təkdir. Deməli bir adamdır da, düzdür. Hər şey de, indi xalqın da o qələbə ilə bir növ tarixi bir qəhrəmana çevrilib də.